Axşamınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Bir özəl media layihəsi olan Özəl yenidən efirdədir. Çox həzin, lirik və kövrək bir mahnı ilə bu axşam proqramımıza başladıq. Əslində, düşünürəm ki, tam mövsümə uyğun bir mahnı və mən mahnıda yağışın səsini, abu havasını, çalarlarını duydum. Böyük ehtimal mahnının da adı yağış, olacaq. Bəli, yağışın altında olacaq. Yağışın altında olacaq. Bugün biz yağışın altında olmasaq da, amma yağışın həqiqətən də sehrinə düşdüyük söhbət musiqisindən, melodiyasından gedir və bu axşam studiyamızda çox dəyərli qonaqlarım var. Həqiqətən də hər biri öz sahəsində, öz işinin peşəkarı və böyük məmnuniyyətlə mən onları təqdim etmək istəyirəm. Bizim əziz dostumuz, dəyərli bəstəkarımız, bax bunu belə ağız dolusu deyir, amma dəyərli bəstəkarımız, gəl əzizim, Tərlan Məmmədhüseynov, ən yaxşı mahnıların müəllifi. Tərlan Məmmədhüseynov, xoş gəlmişsən, əziz dostum, necəsən? Əla, super. Sənin yanında ancaq yaxşı olmaq olar. Bu, o mahnıdan xüsusi danışacaq. Çünki bugünkü gedişə xüsusi bir hazırlıq görüldü. Tərlan Məmmədhüseynov və bizim yenə çox dəyərli qonağımız. Çoxdan da səni görmürəm. İntizar, xoş gəlmişsən. Xoş gününüz olsun. Səfa gətirmişsən. Xoş gününüz olsun. Mən də sizləri xoş gördüm. Bizi izləyən tamaşaçıların da inşallah günləri xeyirli olsun. Amin. Təbii ki, biz sizdən neçə ildir tanıyırıq. Tərlan mənim neçə ildir dostumdur. Amma ki, çoxdan bizə deyirdilər ki, belə bir şey bir yerdə bilənlər, bilir ki, sevənlər də var. Amma sizin sayənizdə biz bir kompozisiyasına, yəni biz də şahidlik elədik, siz də şahidlik oldunuz. İnşallah musiqilərimiz də gələcək, hələn bir söhbətlərimiz olsun. Biz də özəl media olaraq sanki bir klip çəkdik bu mahnıya. Əla. Yəni, özəl adını doğrultduq bugünkü proqramımızda. Və əlbəttə ki, musiqilərimizi də ürəkdən salamlayıram. Siz də xoş gəlmişsiniz. Təşəkkür edirəm. Təşəkkür edirəm. Mənim dostlarım, bizim bir dəyərli qonağımız da var. Azərbaycan televiziya məkanının sevilən siması. Bu mövsümdən isə o bizim kanaldadır. Doğma ARB TV-dədir. Elşən Orucov, xoş gəldin. Sən də, əziz dostum, sən də salamlayıram. Bilmirəm, bugün kimlərin maskalarını açacaqsan bu verilişdə, amma... Bugün mən əslində istirahat eləməyə gəlmişəm. Səni görmək xoşdur. Xoş günün olsun. Əzizlərim, bunları bir yerdə tapmaq çətin məsələdir. Mən dostlarıyam, bunları bir yerdə tapa bilmirəm. Bugün düşünürəm ki, yaxşı bir istirahat eləyəcəyik. Məncə də. Gözəl musiqiyə qulaq asacaq. İntizarı... Tapmaq bura çətin məsələdir. Deyəsən, Novosibirskiyə getmişdik, qardaş. Orada da başın əhvalatlar gəlib, indi veriş boyu danışacaq. Elə sənə də təşəkkür düşür ki, bugün intizarın bura gəlməsində birbaşa sənin rolun var. Bəli, bəli. Tərlan Məmmədhüseynovuna o qədər stimul verdiniz ki, gəl, gedək, yeniliklərini paylaş. Təşəkkür edirəm, xoş gəlmişsiniz hər üçünüz. Və dəyərli musiqiçilərimiz, çox sağ olun bu axşam bizimlə idiniz və bizim bu axşam qonaqlarımız Tərlan Məmmədhüseynov və intizarın bu yeni özəl mahnısını müşahidə etdiyiniz üçün, verilişimizi biraz daha bəzədiyiniz üçün təşəkkür edirəm, çox sağ olun. Bəli, biz efirdəyik, özəl davam edir. Hörmətli tamaşaçılarımız, yeni həftəniz uğurlu, xeyirli olsun. Bu axşam sənət dolu, yeniliklərlə dolu bir proqram. Hər üçünüz, əziz dostlarım, xoş gəlmişsiniz. Təşəkkür edirəm, çox sağ olun. Gəlin Elşən Orucovla başlayaq maraqlı söhbətimizə. Elşən Orucov bu mövsümdən ARB TV-dədir. Yeni bir işin uğurlu olsun, xeyirli olsun. Yalmıramsa artıq iki buraxılış yayımlandı. Yola saldığımız həftə sonunda Respublikanın əməkdar artisti Abbas Bağırovla olan buraxılış. Elişko, sən danış, Elşən, sən danış veriliş haqqında. Bizi nələr gözləyir irəliləyən proqramlarda? Nələr gözləyir, hər dəfə mən özümdə təəccüblənirəm. Çünki qonaqdan çox şey asılıdır. Qonağa görə gələn iştirakçılardan çox şey asılıdır. Deyərdim ki, artıq İki veriliş efirə gedib, gözlədiyimiz effekti almışıq, hər kəsə maraqlı gəlir, əsasən də maskanın altından çıxan insanlar maraqlı gəlir. Hazırlaşın, o maskanın altında hər biri istə olacaq. Bir gün biz də olacaq, yəni o maskanın altında. Sənə buz verirəm, buz verirəm. Soyuqmur. Elşən, bilmirəm sənə necə asan da olacaq bu məşhurlarla çalışmaq, çünki sən özün də bilirsən bu sahədə sən, yəni müğənnilərin kaprizləri çox olur, istəmirəm, maska altında gizlənmək və s. və ilaxır. Amma ümid edirəm, bir çətin olmayacaq. Tam səmimi deyim ki, hələ ki, elə bir şey olmayıb. Çünki fikirləşirəm ki, burada münasibət də rol oynayır və gələn qonağa olan sevgi də rol oynayır ki, ona görə o əziyyətə gedirlər. Hələ elə bir şey olmayıb,
Bir de ya bu normaldır. Eğer kimse istemezsə biz məcburiyiz kimi maska altına yani demirik deyirsin. Ama her halde şoya bakan adam özü istiyor. Məsəl üçün Abbas Bağırov, bunu da iki dəfə deyirəm. Aha. Abbas Bağırov verilişdən sonra özü mənə dedi ki, mən maskanın altında olmaq istəyirəm. Qonaq da ki, təbii ki, onun ətrafında olan dostlarından biri olacaq. İndi açıqlamıram. Yəqin Abbasın ilan qurbağa ilə arası yaxşıdır. Onlara toxunmaq istəyir yəqin. Abbas o qədər təəccübləndi ki, təsəvvür edin, verilişdən sonra da biz görüşdük, bir yerdə oturduq, 3 saat danışdıq. Abbas ümumiyyətlə maraqlı gəlir ki, o proses ki, maraqlıdır, hə. İştirak eləsin, oyunda iştirak eləmək istəyir. Xeyirli olsun, xeyirli olsun. ARB TV-də hər şənbə günü axşam saat 9-da, 8-də Ersən Orucov təqdimatında 5 üzü izləyin. Bu mövsüm ARB çox maraqlı olacaq. Təşəkkür edirəm, əziz dostum. İntizar, sən haralardasan? Niyə çağırmışıq, gəlməmsən? Bax, mahnınla sənə sual verirəm. Bir mahnısı var, birazdan oxuyacaq, gəlməmsən. Gəlməmsən. Çağırmışıq, gəlməmsən. Bəli, çağırdınız, gəlmədim çünki... yəni mən... Burada deyildim. Yəni, burada deyildim, ölkədə deyildim, başqa bir ölkədə idim. Ona görə gələ bilmirdim bəzi səbəblərdən. Yəni, işlə bağlı. Çox uzaq vilayətdədir, elə deyim. Həm Novosibirsk. Novosibirsk. Novosibirskdə. Bax, Novosibirskin havası hopub ona. Baxın, insan bilmirəm efir həyəcanı nədir? Üzü qızarıb bilmirəm oranın havasını mı udmusan gəlmisən Bakıya? Birazdan ağaracaqsan, narahat olma yəni. Bakıya gəlmisənsə ağaracaqsan yəni. Ardacaqlar yəni, narahat olma yəni. Aycan, hoş gəldin. Canım bir şirin, hoş günümüz olsun. Bu günləri həqiqətən mən sizi çox istəyirəm. Mən də səni. Həqiqətən çox istəyirəm. Burada yəni, olan insanlar mənim üçün çox əzizdir. Tərlanı neçə ildir mən tanıyıram. Yəni, Tərlandan ifadə eləmişik, musiqi, aranjmandır. Mən bir demək olar ki, kompozisiyalarının, demək olar yox, elə hamısında gitarı tarzı. Kompozisiyalarında da, hətta mənim üçün də mahnıları olub, yəni yenə də olacaq, söz verib, hal-hazırda da var. Elşəndəki hər birimizin əzizimizdir. Elşəni hər kəs çox istəyir. Mən də çox istəyirəm, xalqımız da çox istəyir. Elşən qeyri-adi bir insan. Yəni, dəyərlidir, həqiqətən dəyərlidir. Biz Elşəni mən də çox istəyirəm, siz də çox istəyirsiniz. Mənim üçün də bu günlər xoşdur ki, mənim belə gözəl insanlardan bu günlər bir yerdəyiz. Siz başda olmaqla, əziz insanlardan bir yerdəyiz. Bizim üçün xoşdur. İntizarın ən xoşuma gələn mahnısı. Səni gözləyirəm, çox gözəl mahnıdır, imkan olsun inşallah. Mənim bu mahnı yadımdan çıxdı, çox gözəl mahnıdır. Çox sağ ol, Eşə də mənə çox əzizdir. Nəyə görə? Çünki mən bunu hər dəfə deyirəm, mən 106 FM radiosuna gələndə, ictimai radiodan, məni ilk Eşən qarşıladı, təsadüfən də, yəni biz görüşdük də, yəni o vaxtdan bizim kontaktımız ilə siqnalımız belə tutdu bir-birindən. Tərlan, səndə nə var? Eşən çox adamla siqnal tutmur. Gör də, Tərlan, yeni mövsümdə nə gözləyəsənə, bilirəm ki, çox qəşəng mahnılar var. Respublikanın əməkdar artisti Mətanət İskəndərli bir dənə mahnı oxuyub ki, yəni o sevgi himni olacaq. İnşallah, valla. Mahnılar da çoxdur. Əslində mənə deyiblər, danışma. Demək, heç kim, yox, onu demirəm. Planların barəsində de belə tendensiya gəzirdi. Heç kim heç nə danışmasın, həyata keçməyəcək yox. İnanırsınız. Mənə əslində fərqi yoxdur, mən deyə bilərəm elə ekskluziv buradan. Bu yaxınlarda əslində Instagramda da paylaşmışdım. Röya xanıma çox gözəl bir mahnı yazıb. Röya xan iki mahnı vermişdim. Elə istəyirdim paylaşma mahnını. Bir kliplə deyəsən təqdim olunacaq. İnşallah. İş bildiyiniz də yaxşı alınmışdır. İllər, bəli, illər bundan qalır. Danış əzim, danış. Amma əsas mən ağırlığı vermişəm konsertə. Bugün elə baş verənlər də belə deyək. Konsertin çox belə balaca bir... Təməlini qoydum. Təməlini qoydum konsertin. Yəni daha çox bunlarla məşğulam. Belə açıq deyim, xarici ölkədən konsert dəvəti almışam. Ona görə biraz, belə deyək də, konsertə yönəlmişəm. Hələ, məncə də baxdı artıq. Görsən, kimlərə mahnı yazmışsan? Aygün Kazımova, Röya, davamını sən gətir. Yox, əslində, hamı yazmışam. Amma mənim istədiyim şey kompozisiya yönündədir. Yəni, müğənnilərlə yox, tək sırf piyanina, böyük orkestra, artısa bir 40-50 nəfərlik. Sən düşünürsən ki, bir bəstəkarın instrumental ifası və ümumiyyətlə, instrumental musiqi fəaliyyəti onu daha çox bəstəkar kimi göstərir, ortaya çıxardır. Yox, mən elə daha rahat oluram. Elə işləmək mənə daha zövqlüdür. Niyə? Çünki bu mənim əsərimdir. Sırf məndən çıxır, mən istədiyim kimi bunu təqdim edirəm.
Amma iş müğənniyə keçdikdə müğənni bir yarıya bölünür. Bəli, sanki orada yəni onun öz ürəyi olur orada. Sən xoşbəxt olmuram. Bir musiqiçisən ki, Eşən, İntizar. İnsan instrumental əsər buraxır. Səs, ümid rəqsi, yelləncək və hər biri sözsüz olmasına baxmayaraq sevilir. Çünki mahnıları biz sevirik həm də sözlərinə görə. Çünki insan sözdən hansısa bir həyatından bir alıntını götürür orada. Amma sənin, məsəl üçün, səsi demək olar ki, siz bərabər işləmişdir, Eşlənin orada böyük imzası var, əməyi var. Bu baxımda sənə xoşbəxtdir, oradan da musiqiçi hesab edə bilərəm ki, siz yalnız musiqi ilə insanların qəlbinə yol tapa bilmirsən, həqiqətən. Əslində, musiqin bugünə kimdə doğrudan paylaşılır mahnılar yəni? Çox böyük, bəli, çox böyük uğur qazanır. Mən təşəkkür edirəm. Həm də Kazım, Tərlan həm də bir neçə filmə də mahmusiqi yazıb. Bu komediya janrı da olub, dram janrı da olub. Yəni, fikirləşirəm ki, uğurlu alınıb. Son yazdığım son Zəhər Tuluğuna da işləmişəm. ARB-də gedəcək Nərgiz serialı var sizdə, onu da mən yazmışam. Sonra ictimaiyyədə gedəcək. Kəşk sən Türkiyədə yaşayardın. Elə mənə deyirlər onu, təklifdə gəlir, açıq deyir məndə. Sən Türkiyədə yaşasaydın, sənin bu fəaliyyətinə sən indi hal-hazırda heç mahnı satmağa gərək də olmazdı sənə. Sən o qədər pul qazanardın ki, çünki Türkiyədə məhz bu iş serialda musiqi yazmaq daha çox qiymət verir deyə düşünürəm. Biraz orada bazar böyüdür. Amma açıq bir söz deyim, mən elə o pulu burada da istəsəm çox qazana bilərəm, amma mən həmişə içimdən gələni təqdim eləməyə üstünlüyü verirəm. Yəni, mən pula görə yox, sənətə görə işləyib pul qazanıram. Danış. Mənə qalsa ayda 5-6 dən mahnı mən də yazıb sata bilərəm, amma eləmirəm onu, çünki içimdən gəlmirəm. İntizarda mahnı işləyək, gəlməmsən. İntizar, yenə də gəlirəm o səhbədə. Gəldim artıq, mən gəldim. Kanalları açıqsanmı, dəvətləri qəbul edəcəksənmi? Edəcək, razılaşmış. Edəcəm, çünki neçə vaxtda həqiqətən çox dəvət çoxdur, məni efirlərə dəvət edirlər. Yəni, bilmirəm, nədəndir, geçmirəm. Bilirsən, bilirsən. Sizin verilişdən sonra mən əminəm ki, görəcəklər. Aa, intizar vaxtında artıq efirə çıxın. Təbii ki, bu verilişdən sonra çox zənglər daha da artacaq ki, artıq buradadır. Çünki həqiqətən zəng eləyirlər. Mən başqa ölkədə oluram, deyirəm, gələcəm, xəbər eləyəcəm. Amma ki, çox çəkməz də, bir 10-15 gün olar ki, gəlmişəm belə, səhvələrimizə xoş gündür. Səhvələ sənindir, əzim, buyur. Gəlsin, bir dənə gəlməmişsən, indi gəldim, mən o mahnını ifa eləyim. Xoş gəldin. Təşəkkür edirik, çox sağ ol, intizar, gözəl bir mahnı üçün. Əyləşə bilərsən, təşəkkür. Tam bir payız abu-havalı mahnı özəldə dinləmiş oldunuz. Biz bərabərimiz davam etdirik. Bu anda baş sponsorumuz haqqında məlumat vermək istəyirəm sizə. Verilişimizin baş sponsoru Azərbaycanın məşhur çay markası Berqa çaylarıdır. Berqa çaylarının heç bir təqdimata ehtiyacı yoxdur. Çünki onu hamı sevir, Berqanın. Çünki müxtəlif dad çeşidləri var. İstədiyiniz çeşidini seçməklə əhvalınızı xoş edə bilərsiniz və bu axşam Berqa bizim əziz və dəyərli qonaqlarımıza da öz hədiyə paketini göndərib. Gətirin zəhmət olmasa, əhvalımızı xoş edən, xoş əhval Berqa çaylarından da bizim bu axşamki dəyərli qonaqlarımıza hədiyə paketi. Gedəndə mütləq özünüzlə götürün. Tərlan, bax, arada gəlirəm studiyaya, mənə kofe təqdim edirsən, çay təqdim edirsən, gələcəm bir neçə günə mənə Berqa dəmləyərsən. Eşən, sən də fasilələr zamanı və sən də intizar studiyada bir ara zamanı Berqa üçün əhvalınızı xoş edin Berqa ilə. Hörmətli tamaşaçılar, verilişimizin sponsoru isə Altun Saraydır. O Altun Saray ki, illərdir insanların ən xoş gününü, ən unudulmaz gününü öz boynuna götürür və bununla da unudulmaz anlar yaşadır. Altun Sarayda hər gün şov proqram, hər gün məşhur ulduzların çıxışları ilə sizin xoş gününüzə qoşulan tanınmış müğənnilər çıxış edirlər, iştirak edirlər. Dadlı mətbəxdən, dadlı yeməklərdən, ləzzətli təamlardan dada-dada Altun Sarayın sizə təqdim etdiyi şov proqramda dincəlin, unudulmaz anlar yaşayın. Altun Saray, gözəl həyatın dadı. Təşəkkür edirəm, minnətdarım. Biz davam edirik, dostlar. Özələ baxırsınız. İndi növbəti sualım Elşən Orucova olacaq. Biz bu mövsüm Elşən Orucovu məhz Elşən Orucov kimi izlədik. Elşən Orucov kimi gördük. Amma sənin maşallah nə qədər maraqlı
ləqəblərin, adların var, hansı ki səni biz həm Elşən Orucov, həm Elişqov, həm də ki tarixdə sən imza attın. Doğrudan da bu obraz heç vaxt yaddan çıxmayacaq, heç kimin yadından çıxmayacaq. Fəlakət. Nə oldu fəlakətə? Fəlakət yaxşıdır. Yaxşıdır mı? İstirahat edir. Əslində biz dostlarımızla söhbət edəndə hər zaman hiss edirdim ki, onlar məni Elşən Orucov kimi daha çox görmək istəyirlər. Mən də səni elə görmək istəmişəm həmişə. Bu, sənin də fikrin olub ətrafımızda Tərlan, Elçin olsun, İntizar olsun. Çünki biz belə deyək də, bir çevrədə olanda, haradasa əyləşəndə demək olar ki, bizim söhbətlərimiz, danışıqlarımız bir veriliş olub. O qədər deyib gülürük ki, İndi efirdə bəzi məsələlər var ki, məsələn, danışmırıq intizarları belə ki, necə oldu, namazını istəyəcək deyə gəldik. Amma dostlarım bunu daha çox istəyirdi məndən və təbii ki, bu da mənə düşündürməyə başlayırdı ki, özüm kimi nəsə bir proyekt edim. Sadəcə olaraq bunun üçün məni inandırmaq lazım idi hər hansı bir proyektə görə. Sağ olsun, dostlarımızın hər birinin müraciəti oldu. Birisi ki, bir il artıq mən efirə çıxmadım, efirdə proyektim getmədi daha doğrusu və bu vaxt ərzində mənə təkliflər olurdu. Film təklifi də oldu, proqram təklifi də olmuşdu, amma mən heç birində özümü görə bilmədim və müəyyən bahanələrlə, müəyyən bəzi adamlara düzünü dedim ki, mən istəmirəm orada olmaq. Müəyyən vaxtdan sonra belə bir təklif gəldi və doğrudan da xoşuma gəldi. Buradan Coşkun Cəliyevi salamlayıram, layihənin rəhbəridir, dostumuz. Layihəni mənə elə yaxşı təqdim elədi ki, başa saldı ki, mən özümü artıq orada gördüm. Ondan sonra biz fikirləşdik ki, bu proyekti bir yerdə edək. Şükür Allah, ilk proqramın ilk buraxılışından tamaşaçı tərəfindən mənə yazılan fikirlərlə belə qərara gəlmişəm ki, çox xoşlarına gəlib və həyəcan var, əyləncə var. Bəli. Hər şey var o verir. Fikirləşəm ki, yaxşı olacaq. Bir də halal olsun ki, bizim müğənnilərimiz əksəriyyəti biraz kompleks olurlar da. Yəni, onlara elə suallar vermək və onları onu qəbul elətdirmək ki, yəni, mən fəlakətəm də, nə olsun ki? Fəlakət kimi daha rahatdır. Ay, sağ ol, bu baxımdan da... Atırdı fəlakətin üstünə, rahatlıydı. Atırdım, kəşf olunuzdur. Biri ki, onu deyim, dəli deyil filan. Heç nə deyim, Elşənin üstünü ata bilmirəm. Məsələn, fəlakət olsaydı, biz hər şeyə danışardıq. Bakıdakı məsələ fəlakətdir. Məsələsini danışardıq. Elşən kimi danışa bilmirəm. Fəlakət olsaydı danışardıq. Xeyirli olsun bir daha. İntizar, amma baxmayaraq ki, uzun müddət yox idi, amma bu ərəfələrdə işlər oldu. Məsəl üçün, Fırlat Dadaşova ilə duetini biz eşitdik, bizim konsertdə də çıxış eləmişdin. İndi bu ənənəni, bu duet ənənəsini davam etdirmək istəyirsən, yoxsa hələ ki, sırf özünə zaman ayırıb, sırf solo ifalar təqdim edəcəksən? Məsələn, bizim radioda instrumental mahnısı gedir, bir azdan da eşitəcək, Xəyalların Beşiyi deyə. Təşəkkür edirəm. Yox, bu dueti hələm ki, yəni fikrim yoxdur duet oxumağa, amma ki, əslində o mahnı oxumuşduq, yaz, gecə mənə yaz mahnısı. Yaz, gecə mənə yaz. İlk dəfə belə sizdə konsertdə oxuduğunu ifa elədik. Mən buradan təşəkkür edirəm Brilliant xanıma, bizim üçün əzizdir, sevilən bir xanımdır. O mahnını mən əslində özüm üçün, tək ifa üçün nəzərdə almışdım. Nəsə sonra fikir dəyişdi, mahnını göstərdik Brilliant xanıma, bəyəndi və bir yerdə ifa elədik. Məncə yetərlidir duet, yəni xanımla olmaq. Mənim bir duetim də olub, bilirsiniz, Natavan xanımla. Qara gecələrə söylə, sevdiyini söylə, belə bir mahnı idi. Amma ki, duetə çox elə üstünlük vermək niyyətim yoxdur. Hal-hazırda mən də istəyirəm ki, bilirsiniz, bilənlər bilir ki, neçə il qrup fəaliyyətində, yəni qrup üçün fəaliyyət göstərmişik, Şeron olub, Şerondan sonra özümün qurduğum Şadan qrup olub. Artıq amma, yəni, məncə yetərlidir. Düzdür, Şadan yerindədir, var. Yerindədir mi Şadan? Bəli, var. Amma ki, mən istəyirəm ki, elə bayaqki söhbəti, ki, fəlakətdən Elşənə, istəyirəm ki, elə intizarın özü düzdür, intizar var. Sadəcə olaraq bunu tək göstərmək lazımdır ki, tək fəaliyyət göstərir və təbii ki, fəaliyyət də nədən asılıdır? Yeni musiqilər olmalıdır, yeni mahnılar olmalıdır, sevilən mahnılar olmalıdır. Hal-hazırda mahnılarımız var, elə biri də Tərlandan inşallah olacaq. Tərlanla yalnız münasibətiniz Şeron qrupundan yaranıb. Bəli. Elə deyilmi? Haradasa bizim bəli. 2006-cı ildən. Rüstəm kimdən? Rüstəm. Yox, mən... Yox, yox. Bu qarşı tərəfində insan.
Ama mən Rüstəm gilini işləmişəm. Qarşı o bir şəhər onu. Yəni Ülvi gilləri idin sən. Necədir münasibətin indi Ülvi gilləri? Normal, normaldır. Yəni mənim heç kəs sən ümumiyyətcə adətən qrup eləşən sən də bilirsən. Heç bir qrup axıra qədər fəaliyyət göstərənlər, yəni çox nadir hallarda bizə şou biznesdə insanlar bir iş birliyini, bir münasibəti sonlandırırsa, belə də sakit, rahat, dalaşmadan bitirirlər. Ona görə sual verim. Yəni münasibətiniz yaxşıdır da? Normal. Əla. Yəni yaxşıdır. Yəni salamımız yerindədir, ədəb-ərkin yerindədir. Normaldır, şübhəli deyilsən. Prosta adam necə şübhəyə düşür. Yox, niyə şübhəyə düşürsən? Ürəklə deyilsən münasibətimizin normal olmasını. Ürəkdən, yəni ürəkdən o vaxtdır deyirsən ki, istədiyin kimi ayrılırsan hardansa. Onda deyirsən ki, hə, bəli. Mənim canım gözümdür, əzizimdir. Yəni əsəbləşmə. Elşən, ay Elşən, Tərlan Məmməd Hüseynova niyə bahalı bəstəkar deyil? Bahalı bəstəkar. Bahalı bəstəkar. Tərlan, razısan bu fikrindən, Elşən? Dostuna niyə səni bahalı bəstəkar kimi təqdim edirlər? Tərlan, məsəl üçün, mən deyəndə ki, bir müğənni məsəl üçün mənə yaxınlaşır və mənə deyir ki, yaxşı mahnı axtaran mənim ilk anlarda, ilk versiyalarda təqdim etdiyim musiqiçilər var ki, birincilərdən sənsən ki, Tərlandan mahnı oxu. Yəni, bəlkə hit olmayacaq, amma repertuar mahnısı sənə yazacaq, yəni sənə fond yazacaq sənin üçün. Mən deyir, Tərlan çox bahalı bəstəkardır, məsələn, belə cavab alıram. Deyim, mənə də deyən olub. Elə deyirlər sənə də. Elşən çox deyən olub və çox yaxşı da cavablarım vermişəm və başa da düşüb gəlir. Demişəm ki, siz ayda bir mahnı çıxardırsınız. 5 mahnı çıxardırsınız. 5 mahnıdan bir effekt ala bilmirsiniz. O 5 mahnının yox, 3 mahnının pulunu Tərlana. O bir mahnı ilə 1 il, 2 il gündəmdə olacaqsınız, həm də dolanın. Və bunu bəzi dost müğənnilərimiz var ki, istər xanım, istər kişi buna inanmayıblar və müəyyən müddətdən sonra da həqiqətən belə olub. Sırf əməkdaşlığı, tanışdığımız olub, Tərlanla görüşüblər, demişik, təbii ki, belə tanıyırlar gördüyün, amma münasibətlər olmuyor. Sonra bir mahnıdan sonra o qədər effekt alıb ki, ancaq Tərlandan oxuyur. Yəni orada artıq nə qiymət söhbəti olub, nə xına. Uzaq birinci dəfədən eşidəndə çox gəlir. Niyə? Çünki onlar daha ucuz alır. Heç bir effekt almırlar mahnılara. O deyək, bazar mahnılarda bu üçün sala gedir. Onlar da nə qiymət istəyirsən verir. Deyir, sən nə verərsən, verərsən. Elə bir şey olur. Elə olmaz. Tərlan amma öz işinə hürmət eləyir və belə deyək də, çox gec-gec mahnı yazır. O mahnı da istəyir ki, dəyərini heç olmasa müəyyən hissəsini alsın. Çünki axı bilir o müğənni onun qarşılığında toya gedəcək, efirlərdə, gündəmdə olacaq, sevgi qazanacaq. Bunun qarşılığını istəyir. Mən fikirləşirəm, çox istəmir. Amma bu məsələlər olanda mən hər zaman başa çağıram ki, gəlin belə eləyək. 4 mahnıya pul verirsiniz, o 4 mahnıdan heç bir effekt almırsınız. Gəlin bir mahnı oxuyun bu qiymətə. Onda daha çox effekt alarsınız. O effekt alandan sonra ümumiyyətlə bir söhbət olur. Tərlan, ümumiyyətlə sənə xoşuna gəlir sənə bahalı bəstəkar deyəndə? Birinci bundan başlayalım. Mənim faizim yoxdur, indidən deyim ki, mən heç bir faizim. Sən hamı tanır ki, sən çox yaxşı dostsan və həmcə dostların üçün də... Elşən dəfələrlə mənə, bəli, bəzən arada Elşən özü də mənə deyib ki, bəlkə biraz aşağı, bəlkə biraz aşağı eləyəsən. Aşağı eləyəsən də, yəni. Amma mən yenə deyirəm, bu məsələyə pulla görə bax. Yenə deyirəm, mən, hər kəsin ruzusunu Allah verir və mən ta əvvəldən, hətta elə xalq artistləri var ki, mən aranjirovda qiymətimi eşidib dəhşətə gəlir ki, sən xeyr olan bu qiyməti eləyirsən. Demişəm, necə, mən bu qiyməti eləyirəm də, mən indi bu qiyməti eləmirəm, 10 ildir bu qiyməti eləyirəm. Bu mən heç eşitməmişdim, yəni biz ondan iş görməmişdik, o qiyməti elədiyimə görə. Amma yenə deyirəm, mən işimdə o qədər disipliniyəm, işə yanaşmamda. Əslində, keçən dəfə Elçin var dostumuz. Cəfərov. Bəli. O mənə deyir ki, biz niyə belə baha verirsən? Deyirəm, nə bilim, mənim ürəyimdən bu keçir bunu deyirəm də. Deyir, səncə o sənə deyək də, sənə işivin... Arxaya salmır istəyirəm. Yox, yox, sənə işivin qiymətidir. Deyirəm, hə. Deyir, axı ondan da çoxdur, onda daha da çox dinəm də. Salır məni tərs əkib. Amma yenə də mən işimi sevə-sevə görürəm. Bunlar insanlar kiri ayrılır. Var o qiymətə mahnı almaq istəməyən, yəni o pulu ona xərcləmək istəməyən. Mənə görə yenə deyirəm, o pulu mənə xərcləm, deyək ki, mahnıya xərcləmək. O özünə xərcləyir.
orada elə ortada görsənir ki, mənə pul xərc edir, yəni mənə mahnıdan burada pul alır. Əslində o pula, o dəyəri o onun özünə verdi. Ki, yenə deyim, bunu özümü tərifləməyim də, o mahnıdan o ingilislər demiş, feedback alandan sonra, yəni görür ki, əslində bu iş belə olur da, yəni 4-5 dənə mahnı almaqla həm zamanı gedir adam, demirəm ya gəlin məndən almaya, ümumiyyətlə də, yəni daha yaxşı insanlardan mahnı almaq, daha yaxşı effekt verir mahnılar o. Mahnıların müəllif hüquqları, mahnıların illər sonra bəstəkar mahnının rəhbəridir, müəllifidir. İllər sonra mahnını başqasına vermək, bəli, ya da çox dərdədir. Məsələn, qanunla da olar. Qanunla. Bəzən ifaçılar səhv mülahizə edirlər və mahnı davasında deyirlər ki, mənim mahnımın, mahnı müğənninin deyil. Bunu hər dəfə demişəm, bunu hər dəfə də deyirəm ki, mən istəyirəm ki, bizdə Azərbaycanda bu mövzu rəsmi şəkildə öz yerini tapsın. Müğənninlər başa düşsün ki, mahnının böyüyü, mahnının rəhbəri, müəllifi sən deyilsən. Mahnının müəllifi bəstəkardır. Sən aranjman sənə məxsusdur. O məbləğ, o mahnının onda ifa olunduğuna görə. Yəni bu mahnını verirəm, sən öz səsindən bu mahnını oxuyasan, o məbləğ ona aiddir. Əgər ki, müğənni müəllifliyi almaq istəsə bəstəkardan, doğrudan da ona bir qayda qanunla imza attırmalıdır ki, mən bütün müəllifliyiləri sənin mahnının müəllifliyini alıram. Tərlan Məmməd Hüseynov yazdığı mahnıların müəllif hüquqlarını necə qoruyur və yeni mahnını təqdim edərkən bir kontrakt imzalanır mı? Bu və digər sualları mən sənə birazdan ünvanlayacağım. Hələlik səhnə sənindir. Səs ifa edirsən bizə, yoxsa bizi ümidləndirirsən? Ümidləndirir. O zaman ümid rəqsi özəldə. Şükür edirəm. Çox sağ ol, əziz dostum. Mən əminəm ki, elə insanlar var ki, indi bizi izləyirlər və düşünürlər ki, mənim sevimli mahnım, radioda, bilmirəm, sosial şəbəkələrdə dinlədiyim mahnı Tərlan Məmmədhüseynov daha çox işi ilə görünməsi üçün heç bir zaman, yəni xüsusi bir PR, özünü reklam heç bir zaman etməyib. Amma bir daha təqdim edirəm, bax bu eşitdiyiniz əsərin müəllifi məhz bu axşam qonağımız Tərlan Məmmədhüseynovdur. Çox qısa reklamlar, reklamlardan sonra özəl davam edəcək. Özəl. Hörmətli tamaşaçılarımız, özəl davam edir. Bir daha baş sponsorumuz haqqında söhbət Berqa çaylarından gedir. Azərbaycanın məşhur çay markası Berqa payız aylarında bir başqa insana ləzzət, bir başqa təsir göstərir. Həqiqətən belədir, çünki soyuq havalarda canımızın qızınması üçün düşünürəm ki, ən yaxşı versiya özümüzə yaxşı bir çay dəmləməkdir. Çayın yaxşısını seçin, Berqanı seçin, seçin ki, əhvalınız xoş olsun. İstəsəniz, əgər meyvəli və ətirli çaylar sevirsinizsə, Dream və Enjo çeşidlərinin dadına baxın. Yaşıl çay sevsəniz, o zaman Fil və Jasmin çeşidlərinin dadına baxın. Hər çeşidi və hər halı ilə Berqa ləzzətlidir, dadlıdır və insanda xoş əhval yaradandır. Nuş olsun. Hörmətli tamaşaçılar, verilişimizin sponsoru isə, yeni sponsoru isə ən çox valideynlərin dadına çatacaq bir sponsordur. Bioqaya damcıları. Təzə doğulan körpələrdə hamımız bilirik ki, qəbz, köp, qarın ağrıları xüsusilə özünü göstərir. Bioqaya damcıları ilə bu dediklərimi siz övladınızda istifadə etməklə tam olaraq tənzimləyə bilərsiniz. Bir İsveç məhsuludur və dünyanın ən aparıcı klinikalar tərəfindən təsdiqlənmiş bir mayedir bioqaya damcıları. Əziz valideynləriniz, əgər sizin də övladınızda bu sadaladıqların varsa, bu problemdən əziyyət çəkirsə övladınız, o zaman bioqaya damcılarından istifadə edin. Siz də rahat yatın, övladınız da rahat yatsın. Qəşəng günlər bioqaya damcıları bizim olduğumuz üçün apteklərdən sorsa bilərsiniz. Əziz qonaqlarım, bilməyən bu sualın Elşən Oruncov üçün şablon və bəsit bir sual olacaqmı? Amma tarixə düşən bir layihəniz də Bozbaş Pictures komandayla münasibət əladır. Bildiyim qədərilə, istər İlkinlə və digər əməkdaşlarla Bozbaş Pictures-in yenidən qayıtma ehtimalı varmı? Əsrin sualı. Əsrin sualı və mənə gəl ki, sizin hər birinizi ayrı-ayrılıqda bu sual verir. Bax, bugün ayrı-ayrılıqda sən fəaliyyətdəsən, Ramil Babayev fəaliyyətdədir. İlkinə də uğurlar arzuluyuruq. İnşallah onu da yenidən görərik efirlərdə. İnşallah deyək, ola bilər. Bir dəfə Nicat mənə dedi ki, biz Azərbaycanın bütün bölgələrini gəzdik. İndi sən niyyətimizdə bizim işğaldan azad olunmuş Qarabağ var, torpaqlarımızda məsulunu çəkmək. Bu vaxtda məlumat vermişik əslində.
sadece vaxtın zamanını gözləyirik ki, daha yaxşı bir vaxtda fikirləşirik ki, quruculuq işləri bitsə, bizim orada çəkilişlərimiz daha yaxşı olar. Çünki buna digər ölkələrdə də baxırlar. Hər halda film kimi eləyirsiniz, hər halda. Hər halda o dəyişikliyi görmələri daha yaxşı olar. Fikir olaraq var, qismət deyək, qismət əgər... Həm düşünürəm, darıxmısınız. Həm düşünürəm ki, təcrübədən yığmısınız. Yəni, indi tamam başqa bir artıq seriyası başlayacaq, mövsümü başlayacaq deyə düşünürəm. Hər halda... Görək, qismət. İnşallah. İnşallah. Dərlan, biz reklamlardan öncə bu mahnıların müəllif hüquqlarından danışdıq. Bəli. Bu işin profesional tərəfini istəyirəm, sən izah edəsən. Əslində, qanunən mən də bilmirdim, sonralardan yəni öyrənmişəm. Qanunda müəllif mahnının sahibidir. Bəli. Hər bir cəhətdə. Əgər bunu satmayıbsa. Yəni, satmayıbsa? Yəni, qol çəkib o müəllifliyi satmayıblarsa. Mahnını kiməsə verə bilər oxumaq üçün. O aldığı qonorar da o səsində səsləndiyinə görədir. Başa düşdünüz? Və kontraktda uyğun olaraq deyək ki, 2 illik mən sənə bu mahnını verdim və 3 illik verdim. Yox, elə bir şey yoxdur. Əslində, mən məsəl üçün bizim bir mahnımızı Funda Arar götürüb oxumuşdu. İcazəsiz? Yox, yox, icazə ilə. Mən o kontraktı oxuyanda şoka düşdüm. Niyə tərlan? Bu fləşqəyə yazılmağına da icazəsini alırlar onlar. Türkiyədə bu qanun çox əla işləyir. Yəni, bizdə amma demək olar ki, baxan yoxdur. Burada ancaq mən ölüm, sən ölümdür. Yəni, müğənnilərlə də münasibət yaxındır deyənə adam o verdiyi mahnını başqasına verə bilmir. Adam deyər ki, mənə vermişəm bu mahnını, mən oxumuşam. Çünki hələ bizdə o... Sistem oturmuyor. Sistem oturmuyor. Sistem hələ ki, formalaşmıyor. Yəni, hədə münasibətlər də ora gətirir, çıxadır. Türkiyə çox böyük ölkə olduğuna görə, yəni orada işləyir. Amma necə yaxşı olardı bizdə də Netdə Müzik kimi bir şirkət açılardı, nə yaxşı olardı bizdə də, bilmirəm, Sony Müzik olsun və yaxud da ki, digər musiqi platformaları olsun və iş ciddi olsun və mahnı qalmaqalı yaşanmasın. Yəni, başa düşürsün ki, bu belədir, bu belə olmalıdır məsələn. Nə qədər insanlar mahnı qalmaqalına görə bir-birinə düşmən oldular. Çünki sistem yoxdur, rəsmi bir qurum yoxdur ki, bunu formalaşdırsın. Əslində, var rəsmi bir qurum var, yəni müəllif hüquqları var. Artıq neçə ildir, mən də ora üzvəm. Məsəl üçün, bizim müəllif olaraq, tək müəllif yox, son illərdə 2-3 ildir daha bir müəllifin bir qolu var. Harada ki, onlar aranjmançılar da qonorar ödəyirlər, aranjmançılar. Məsəl üçün, Amerikada 10 nəfərdən artıq bir yerdə belə, 10 nəfərdən çox adam olsa, o mahnı orada səsləndirsə, o mahnını müəllifə pul gedir ona görə. Yəni, bunlar artıq bunu bilirlər. O mahnı səsləndirəndə də bilirlər ki, biz bura pul ödəməliyik. Amma, yəni, biz balaca ölkəyik deyə... Məsələn ki, bu doğru cavabdır mı? Məsəl üçün, bir mahnını götürüb kimsə oxuyanda belə bir cavab verir ki, oxuya bilməz çünki mən onun pulunu verir. Xeyr. Əslində, mənə də bəzi mahnılara görə çıxıblar, mən özüm də deyiləm. Yəni, nə qədər mahnım varsa götürün, oxuyun. Bax, içi kompaysiyalarım qarşı olsun. Sən, əlbəttə, o qədər kompaysiyalarını ifa eləyənlər var. Mənə də göndərirlər, rəy öyrənirlər məndən. Yəni, pis olanda da qəlblərini dəymirəm, deyirəm, yaxşıdır. Amma insan sevdiyindən eləyib də, yəni, düzdür, bəzi müğənnilər pul xərcləyirlər mahnıya. Düşünürlər ki, bunların qazanacağı pulu, deyək ki, o mahnını oxuyan qazanar. Amma, məsələn, biz mənə onun çağırın gəlsini yazanda, mahnı artıq tutmuşdu, üstündən bir il keçdi, mən dedim ona, deyirsən, Elşənin də bir təşəbbüsü var orada. Ki, biz bu mahnının minusunu yayaq. Sonca məclisdə oxumaq başqa, amma bunun promosunu aparmaq başqa. Yox, hər halda promosunu... Yəni, efirlərə çıxmaq... Etik olaraq, yaxşı olar ki, müğənniyə deyilsin ki, bu mahnı mənim mahnı çıxdı. Ən azından hörmət əlaməti olaraq. Hörmət əlaməti olaraq bir icazə ala bilər onlar. Amma onun müğənninin icazə verməmə bir hüququ yoxdur. Aynen. Sadəcə olaraq... Təşəkkür edirəm. Bax, mən də səndən bugün yeni məlumatlar aldım bu mövzuda. Hər birinizə çox təşəkkür edirəm bu axşamı bizə həsr etdiyiniz üçün və tamaşaçılarımıza keyfiyyətli musiqi, yaxşı musiqi, maraqlı söhbət təqdim etdiyiniz üçün. İntizar, dayanma, çalış. Biz səndən, bax, mən buradayam, Elşən buradadır.
sənin ətrafında necə insanlar var? Sənə hər zaman dəstək olmağa hazır olan insanlar var mənim ətrafımda. Bizim sahədə elə insanlar var ki, heç bir dəstəkçisi yoxdur, amma bütün günü işləyir də. Yəni ən üstə fikir vermişəm. İstedadsızlar işləyirlər bütün günü. İstedadlılar elə bir ki, istedadından doğan bir tənbəllik yaranır da, arxayınçılıq. Amma yenə deyirəm, bax mən radiodayam, sənin qulluğundayam. Televiziya, Elşən kreativ ideyaları ilə, Tərlan musiqiçi kimi tövsiyələri ilə çalış. Sənə uğurlar arzularam, əzizim. Minnətdaram. Çox sağ olun. Mən də sizə təşəkkür edirəm və bizi izləyən tamaşaçılara təşəkkür edirəm. Nə yaxşı ki varsınız. Qarşılıqlı. İnşallah davamı gələcək davamlı olacaq. Sənə canlı konsert proqramı da gözləyirik bu arada. Mütləq. Mütləq. Elşən, yeni mövsümün uğurlu olsun, çox yeni layihənin uğurlu olsun. Səni görməyə çox sağdam. İnşallah. Varsa əlavəm buyura bilərsən əzizim. İnşallah səni də bizim görüşdə görməyə şad olaram. Böyük məmnuniyyətlə. Çox sağ ol. Hər zaman sənin bu layihələrində iştirak etmək mənim üçün istirahətdir, dincələrəm. Sağ ol ki, sən də dəyər verirsən həm dostlarıma, həm mənə. Uğurlu, xeyirli olsun hər zaman da nə lazım olsa, bilirsən ki, canım. Çox sağ ol, əzizim. Və Tərlan Məmməd Hüseynov. Bəli, təşəkkür edirəm dəvətin üçün. Çoxdan da açığa gəlmək istəyirdim. Çünki biz aramızda neçə ildir artıq verilişlərim var, deyirəm elə gələcəm, gələcəm. Qismət oldu bugünə. İnşallah arzu edirəm, bundan da böyük layihələrin olsun. Biz də orada 5 nəfərlə, 6 nəfərlə böyük bir orkestrlə gəlir. İnşallah. İnşallah. Çox sağ olun. Hörmətli tamaşaçılarımız, sizə də təşəkkür düşür. Minnətdaram. Verilişimiz bu dəqiqələrdə Özəl Medianın YouTube səhifəsində yüksək 4K keyfiyyətdədir. İzləyə bilərsiniz. Mən də öz komandamıza təşəkkür edirəm. Başda İlham İskəndərov olmaqla bütün heyətə gecəniz xeyrə qalsın. Yenidən görüşmək ümidi ilə. Hələlik və sonda mənə Elşəndən mahnı. Elə bir fikrin də var. Oxumaq istəyir. Ətrafın oxuyanlar oldu, dəstəkar oldu. Sən narahat olma. Elə mən anons eləsəm, mənim yaxın günlərdə mahnım çıxır kliplə bərabər. Doğrudan. Hamı getsin, istirahat eləsin. Bütün müğənnilər, gedin istirahat eləyin. Kiməsə zaxırsan? Getdi o. Getdi artıq. Ucu getdi. Yaxşı, mən bilərəm. Artıq getdi. Hörmətli tamaşaçılarımız, bir neçə saniyə sonra dinləyəcəyiniz yerlənəcək kompozisiyasını bu axşamki dəyərli qonağımız Tərlan Məmməd Hüseynov bu möhtəşəm elektropiyanoda ifa edəcək və mən bu elektropiyanoya görə Əhməd Rəcəbdə yerləşən akustik musiqi dükanına və xüsusilə Rasim müəllimə çox təşəkkür edirəm. Tərlan, buyur əzizim. Özəl.